Son vaxtlar sosial şəbəkələrdə şəkərsiz qida trendi yayılıb. Süni şəkərsiz məhsullar sağlam həyat tərzinin bir parçası, pəhriz saxlayanlara isə arıqlama yolu kimi təqdim olunur. Həkim endokrinoloq Hidayət Məmmədzadənin sözlərinə görə, sözü gedən qidaların tərkibində şəkər olmasa belə, şəkər əvəzedicilər və digər maddələr var. Bu daha təhlükəli hesab olunur. Tərkibində deyək, glukoza yoxdur, saxaroza yoxdur, əvəzdən başqa bir şey var. Mannit var, kislit var, sorbit var, başqa şəkər əvəzedici qidalar var. Yəni bunlar konservatdır. Orqanizmin gündəlik şəkərə olan tələbatı 5 qramdır. Bu da bir meyvə ilə əldə edə bilirik. Bizim qəbul etdiyimiz tərəvəzləri, bunlar hamısı karbohidratlardır. Bunlar sonuçta glukozaya çevrilir. Amma biz çalışmalıyıq ki, şəkəri, glukozanı təbii şəkildə alaq. Biz xəstələrimizə daha çox quru meyvələrdən istifadə etməyi məsləhət görürük. Yəni bir şəkər əvəzedici adı ilə verilən, bu glukoza deyilmiş, sanki başqa bir şeymiş deyilən şeylərin hamısı reklam məqsədi ilədir. Hidayət Məmmədzadə deyir ki, satışda olan şəkərsiz, sıfır şəkər olan məhsullar da məsləhətli deyil. Bəzən yazılır 0 şəkər. Amma şəkər yığdı, başqa tatlandırıcı var. O daha təhlükəlidir. Və bu kimi qidaların heç birinin algosunu çevirməsinlər, onlar heç bir istehlak etməsinlər. İnsulinin yüksək olmanın səbəbi qəbul olunan şəkərdir. Şəkər həmin əvəzedicilərdir, tatlandırıcılardır. Çünki bu toksik maddə orqanizmə gəldiyi üçün, orqanizm özünü müdafiə etmək üçün insulinə qarşı rezistentlik yaradır ki, artıq orqanizm hüceyrələri məhv olmasın. Həkim bildirir ki, glikemik indeksi yüksək olan banan, xurma kimi qidalar sağlam hesab edilsə də çox istifadə etmək zərərlidir. Bu əksinə kökəlməyə və insulin müqavimətini artırmağa səbəb ola bilər. Daha çox kişmiş və tut qurusu tövsiyə edilir. İlham Əkələyeva, Aydın Bayramov, Xəbər Ertəsi.